Hala kapma. Kasır 14 olsun. Cem bunu Baxın onu mənə. ben anca 5.91 kubların. mənfi 2x kvadratı minus 8 plus 28 beraber 0. Düzdür. Köklerin kublarının, yəni x1'in kubu üstüne göre x2'nin kubunun ədi 4 asını soruşur. Gəlin bunu kubu Ben tapaq, sonra ədi 4 kubulara. asını tapaq. Bəli. Diskriminatla Diskriminata girməyək daha müəllim. Bunu belə yaza bilərəm. tapım onu. x1, x2 VT göre neye beraber? X4'e götürmüş birinci hət bölünsün baş hattının əmsalı. İkinci Ay hət bölünsün ben ona baş hattının yardımcıya alınmadım mı? əmsalı. Baxaq da bir Cevap dənə. çıkmadım. X1, X2 beraber Başla. 28'i bölərəm. Mənfi 2'ye beraber mənfi 14. Bu belə. Onda mən X1'in kubu üstə gələk. X2'nin kubu bölək. 2'ni yazaram ki. 2'de X1 üstə gələk. X2'ni X2 vurulsun. X1'in kvadratı üstə gələk. X2'nin kvadratı minus 2X minus X1, X2 şəklində. Düzdür mü? Beraber. Beraber. 2'de X1, X2 mənfi 2'de 1 deməkdir. Mənfi 2'de 1 vuraq. Bunu da yazaram ki, bak bu ikisini. X1 üstə gələk. X2'nin ortada kvadratı. Minus 3x1 x2. Yazmışam ben de onu. Beraber. Hamısını yazdım. Mənfi 4 düşdü aşağı. 2'ne 2'nin 4. X1 plus x2'nin kvadratı oldu mu? Geçer. Mənfi 2'de 1'in kvadratı oldu. 4'te 1. Düzdür. Minus 3x1 x2. Plus olacaq mənim. 3, 3'ü de 14'e vuranda ne çelir? 42. 42. O da beraber. Aha, yazdım. Mənfi 4 defa 4 16. 42'ni 4'e vursaq eder. 168, 169. Nasıl cevabımız? Bu Ha, da 10 mənfi tam 10 tam cevabımız. 16'da 9. Cevap belə değil mi? Mənfi 10 tam 16'da 9. Hı. Bu da bizim doğru cevabımız. Aydın Ha, oldu. benim elini geçmişim. Prosta orada şey toplama sefer. Aha. Ben de bu düzelmedi. Sonra nömrə 593. Aha, mənim. Burada çaşıram. Durğun sürəti. Yəni Katerin durğun. Aha. V kater. Katerin durğun sürəti 10 km bölək saatdir. Düzdür. Axına qarşı Bəli. S A nöqtə G axına qarşı 72 km gedərək getdi. Sonra geri qayıtdı. Yəni S axın ilə də bu. Axına qarşı 72 gedibsə axın ilə də Aha. 72 km geri qayıdır. Eyni kilometrede de İşte değişmiş bütün ki. yola, yəni T axın ilə üstə gələk, əvvəlcə axına qarşı, sonra axın ilə gedib qayıdıb bərabərdir 15 saat vaxt sərf etdiyini bilərək Nereye V yazmışım çay bərabərdir sual. S axına S bərabər V vuraq T deyil müəllimə. Buradan T'nin tapılması S bölək V'dir. Sadəcə T axına qarşı olduğuna görə S bölünsün. Axına qarşı dedikdə kater öz sürətindən çayın sürəti çıxılmalıdır. Yəni V kater minus V çay üstə gələk S axına qarşı getdiyi məsafə. S axın ilə ben de ne getdiyi yazmışım? məsafə bölək. Axın ilə getdiyi Aslında 13 denk məsafə gelir. toplamı bərabər Sürat 15. Getdiyi böyle məsafədə yazmışam. qayıtdığı məsafədə 70'idir. Bax belə eynidir. Axın ilə deyəndə 10'dan çıxarıq 2'si. Axına qarşı deyəndə 10'un üzərində 2'si gələrik. Bərabər 15. 15 olması için məsəl üçün neçə ola bilər bu? Ortak vuruq. Mən bilirsiz neynəmişəm Ayda, hə. Mən bilirsiz neynəmişəm müəllimə getdi. Səhv yazmamışam axı, niyə ala bilməmişəm ki? X'e Biz mənfi getdiyi desem. yolları bərabər Bakın eləyə bana. X'e bilmərik yolunu vermiş. müəllimə. Ney? Getdiyi yolları bərabər eləyə bilmərik. Ben beraber eləmişim de mende. Getdiği yollar beraberdi. 70'den gidip 70'den Bilmiyorum qayıt. müəllimə. Biz siz necə yaza bilərim? 72-72 bərabər olduğuna görə mən S-ləri tapıb bərabər eləyə bilmərəm oradan birbaşa. Bəs siz sürəti bilmirsiniz axı. Zamanla uyğunlaşdırmalısınız. Necə eləyərdiniz onu? Və Biz siz 70'in necə hamısı ne zaman yazmışsınız? istifadə edəcəyik? S bərabər, S axına qarşı bərabərdir. V kater çıxılsın, V çay. Vurulsun 15 deyil. Yo, 15 ikisi gedib qayıdıb 15'di. S bərabərdir, V vurulsun, T deyil. Ve Ha, ikisi T. birbirinden Mən 15'di. Hep T'lerde 15 götürdüm değil. yazdım. Ona göre Aha. karıştırdım. Bas Ha, 70'den orada istifadə götürdüm. edemeyim mi siz onda? O zaman ben burada 2 versem, seçme yolundan gidirəm. 70'ini 8'e bölsem, 9 da gerek. 70'ini 13'e bölsem, 6, 15. Demek ki ikisi neçe oldu ki? Yani tane sürat neçe oldu? 2 kilometre bölü saat. Bizim doğru cevabımız olmuş oldu. Aydın oldu mu? Seçmiyorsun herhalde sen. Tapmaq uzun olduğuna göre seçmiyorsun Yeni zaman seçkizde. olsun diye. Yani siz bunu ortak mesele getirip halledebilirsiniz. Bu zaman kvadrat tenleyici de ben böyle rahat olsun diye birbaşa. Vaxtımız çok gitmesin diye. Ben Ben onu 15 bilirdim sorular çayın için sıra. böyle çıkan suallar. Onda da böyle yani seçme sonuna gelirim. Çünkü vaxt gitmesin diye. Bakın okuyan birinci mesela. Bu 593'ün C'si.
Durğun sürəti 14 km olan krater axına qarşı, EES axına qarşı 48 km yol getdi. Durğun üstə kraterin sürəti 14'tür. Kilometre bölünsün saat. Ve deyir ki, geri qayıtdı. Yine eyni mesele. Geri qayıtsa, axın ilə də getdiyi mesafe 48'dir. Ve qayıdarkən 1 saat tez çatdığını bilerek kraterin axınla sürətini tapın. Ama da mən çayın sürətini tapmalıyam. Ve çay beraber olsun, x olsun. Düzdür. Bunların tezini tapanda S axına karşı bölünsün, V axına karşı. Axın ilə də S axın ilə bölünsün, V axın ilə. Aydın məsələdir ki, axın ilə gedəndə sürəti daha çox olduğuna görə sürətlə zaman tərsinə tənasib taxır. Sürətimiz nə qədər böyük olsa, bizə lazım olan yerə daha tez çatarıq. Məsələn, normalde bu axına qarşı 4 saat gedibsə, çatdı 3 saat, 1 saat daha tez çatdı. Düzdürmü? Ona görə də bunun üzərində bilcələk ki, ikisi bir-birinə bərabər olsun. Eyni qayda, 1 saat tez çatdığına görə üzərinə bilcəlim ki, bərabər olsun. Aydın oldu mu? Ha, zamanları tapırıq. Bir Bəli. saat tez çatdı. Bəli, Ondan bəli. sonra bir saat. Ay Ha, sonra. müəllimə başa İndi düşdüm. axına Baxdım qarşı başım. 8 bölək 14 metr Axına bərabərdir. qarşı. 8 bölünsün. 12 Evet. minus 2 plus 1. İncəni seçmək yolundan baxaq. Mən bura 6 versəm. Daha doğrusu 6 versəm 13 olur. O bölünmür. Görürsünüz, verə bilmirəm. Düzü 6 versəm bu tərəf bölünür, digər tərəf bölünmür. 2 versəm. 8 8 2 versəm ama 2. 48'i bölərəm neçəyə? 12'ye. Qalır 4 beraber. 2 versəm. 3 plus 1. Təsadüfən 3 ve 4 yazdım. İnanın. Yani cevabımız elə çıxdı. Deməli x neçə oldu müəllimə? 2. X beraber 2. Müəllimə. Çayın sürəti oldu Bir 2. daha mı? Bir daha mı yetiştim? Başa Sıfır çıkmış. 2. Aydın Sıfır aydın. 2. Axınla Bir daha sürəti. müəllimə. Axınla sürəti de olacaq. 14 plus 2 beraber 16. Bak bunu soruşur. Ha. Çayın İşte sürəti de dedim ben bunu 16 aslında olacak. biliyordum. Prosto bu yerine koyanda biraz çalıştım. Ondan sonra bilir, bilir de. Yani bir bölünsün 3 tam onda 6 beraberdi. Birinci fəle ikinciden 3 saat tez yerine yetirir. Yani birinci ikinci. Biri bir olsun, düzdü mü? Diğer de bir olsun. Birinci fəle bu birinci fəledir. Mesela için müəllimə. Bu da ikinci fəledir. Birinci fəle 3 saat daha Üç tez yerine olacak yetirirse bu ikisi ise bu olacak 2 plus 3. Bak böyle. 36'da 10 bize verir daha tez kurtarır. 18'de 5 beraberdir. 1 bölü 2 seçerek 1 bölünsün. X plus 3. 3 saat tez yerine yetirir diye. X vurulsun. X plus 3 ortak mahrez getirse toplasak 2x plus 3 beraberdir. 5 bölü 18. Ben de bel almışım. Aha. Buradan da malum iki tane kök aldım. Burası onunla çalıştım. Baxaq Değerim da. bu sayfa elemem. Dəqiqə. Buradan həll eləsək, müəllimə. Deməli, 5x-in kvadratı 15x bərabərdir. 36x 54. Buradan 5x-in kvadratı minus 21x minus 54 bərabər 0. Düzdür. D bərabərdir. 21-in kvadratı 441. 54-ü vursaq. 20-yə 1080. 1521. Bundan da çıxır 39'un. X1 beraberdi. 21 üstelere 39 bölünsün 10 beraber 6. X2 beraber değil. Menfi alınır. Menfi 2, daha doğrusu 9, 10, 39 da 18 bölünsün 10. Yani menfi 1 18. Zaman menfi olabilmez. Bu getdi. Cevabımız 6. Ne değil? Sual 2 fəli ayrılıkta. 2. fəli ayrılıkta. 6 üstelere 3 beraber 9 saat yerine yetirir. Başa düştünüz. Götürüp bunu bilirdim. Bak, Yadımdan çıkmış. şahmat yarışında Şahmat yarışı. 74 getirmişti. 600, nömrə 600. Şahmat yarışında 73 oyun getirdi. Her oyuncu diğerle 2 defa oynamışsa yarışta neçə şahmat iştirak etmişti. Her oyuncu diğerle 2 defa oynuyorsa en vurulsun en minus 1 düsturundan istifadə edilerek beraberdi 72. En yakın ki burada 9 olar. 9'u vursam 8'e 70 olar. Düzdür. Yarıştan 2 Bəli. şahmat iştirak edib 9 tane. Əgər desək ki, desəydi ki müəllimə, məsələn B variantında deyir. Amma turnirində deyir, 21 oyun keçirilir. Hər oyunçu digərlə bir dəfə oynayıbsa, onda olacaq en vurulsun en minus 1 bölə 2. Bax belə. O da bərabərdir Mən 21. bu düsturdu. Yox, bu hardan çıxır? Bu A hardan çıxır? Bu permütasiyadır. N-dən 2. Bu isə Ha, ay. kombinzondur. N-dən 2. 2 dəfə oynadıqda permütasiya
Bir defa oynadıkta kombinasyondan istifade olunur. Ama Çünkü bak bunu ben bu n faktöriyel bilirim. bölünsün. N minus şu faktöriyel değil mi? Böyle çiçek Evet. açacağız. N minus şu faktöriyel bölünsün. Yazdım N orada minus n bırak n. inin. Düzdü mü? Aha. Gitti bunlar kaldı Aha. görsün bu. Aydın oldu. Bu da kombinizon Aydın demek. En vurulsun, en minus bir bölünsün. 2 beraber 21. Sadece bu bir məhsul təmliller məsələsində de. Uşaq bunu hələ məsələsində olabilir ki 6, 7, 8 isim uşağı. Hesablaya bilməz məsələn deyirəm. Bu qayda düsturunu öyrədirsiniz. Aydın oldu. Deməli. Qasım məntiqə 160 metr qaldıqda məlum oldu ki qatar yarım saat gecikir. Yarım saat gecikirsə S bərabərdir. V vuraq T düsturuna əsasən biz ala bilərik ki, baxın. S bərabər V vuraq T. Burada elə bil mən T-ni tapıram da. S bölək V. 150-dir. Düzdür mü? Son məntəqəyə. 150-nin X-dən gedib. 150-nin də X bölək 10-dan gedib. Ama burada yarım saat ləngiyib. Yəni 2-də 1 saat. Yarım saat 30 dəqiqədə 2-də 1. Şu. Bu da bizim 150 tənliyimiz. kilometre, 150 kilometre.